Haqsız hesablanmış 1,2 milyard təngə məbləği Qaz Transqaz Aymaq ASC-nin müştərilərinə qaytarılacaq. RTV xəbər verir ki, bu barədə İqtisadiyyat Nazirliyi məlumat yayıb. MTE-nin Təbii İnsarların Tənzimlənməsi Komitəsi və onun ərazi bölmələri tərəfindən Baş Prokurorluğun tələbləri çərçivəsində Qaz Transqaz Aymaq ASC-nin istehsalat filiallarının bir sıra rayonlarında plandan kənar yoxlamalar aparılıb. Keçirilən yoxlama tədbirləri nəticəsində Qaz Transqaz Aymaq ASC filiallarının fəaliyyətində müştərilərdən qazın kəsilməsi, plomblanması və ilkin qazın işə salınması xidmətlərinin haqqının ödənilməsi kimi bir sıra qanun pozuntuları aşkar edilib. Bu xidmətlərə görə əsassız ödənişlərin məbləği təqribən 1,2 milyard təngə təşkil edib. Qaz Transqaz Aymaq ASC-nin filiallarına qarşı ümumi məbləği 79 milyon 536 min 471 təngə olan inzibati icraat başlanılıb, deyə məlumatda qeyd olunur. Təbii İnhisarların Tənzimlənməsi Komitəsinin ərazi bölmələri tərəfindən inhisarçının filiallarına adını əsassız hesablanmış məbləğlərin qaytarılması, kəsmə, plomblaşdırma və qazın işə salınması xidmətlərinə görə ödənişin alınması praktikasının dayandırılması yolu ilə qanun pozuntusunun aradan qaldırılması üçün müvafiq qərarlar qəbul edilib.